Artıq dünyanın bir çox ölkəsində insanlara qurumlara getmədən həmin qurumun onlayn xidməti təklif edilir. Bu sistem ölkəmizdə də mövcuddur. Xüsusilə də pandemiya dövründə yaranacaq sıxlığın qarşısını almaq üçün bu üsul olduqca effektiv seçim oldu. Hətta xidmətin mobil tətbiqləri də yaradıldı. Belə ki, artıq hansısa notarius məntəqəsinə getmədən kiməsə etibarnamə və s. kimi sənədlər vermək olar. Amma bəzi tətbiqlərdə bu sistem elə quraşdırılıb ki, sistem ananı, atanı, qardaşı, bacını, əri, arvadı və digər ailə üzvlərini tanımır, qəribədir. Çingiz Səfərli yanvarın 24-ü ailə üzvlərindən birinə etibarnamə vermək üçün mobil notariat tətbiqinin imkanlarından yararlanmaq istəyib. Sistemə daxil olub, onlayn qaydada etibarnaməni verdikdən sonra məlum olub ki, onun kartından ailə üzvləri üçün nəzərdə tutulan rüsum deyil, digər şəxslər üçün müəyyənləşdirilən rüsum çıxılıb. Bundan bağlı mobil notariatın sosial şəbəkədə ünvanına yazdım. Bildirildi ki, sistem qohumluq əlaqələrini tanımır. Yəqin ki, yəni qohumluq əlaqələrini tanımırsa, digər rüsumlarda da yəni bu problem ortaya çıxa bilər. Amma yəni sistem özü digər qurumların e-hökumət tutaq ki, sisteminə inteqrasiya olunursa, yəni bu amil nəzərə alınmalıdır, qohumluq əlaqələri tanınmalıdır. Ədliyyə Nazirliyindən bildirildi ki, vətəndaşlar notariat hərəkətlərinin rəsmiləşdirilməsinə görə dövlət rüsumu haqqında qanunda nəzərdə tutulan güzəştin tətbiq edilməsi üçün qohumluq əlaqəsini təsdiq edən sənədləri notariat ofisinə, bəli, məhz notariat ofisinə təqdim etməlidirlər. Bununla bağlı müvafiq məlumatlar mobil notariat tətbiqində öz əksini tapıb. Buradan da belə aydın olur ki, mobil tətbiqin qohumları tanıma kimi funksiyası yoxdur. İnformasiya texnologiyaları üzrə mütəxəssis Elvin Abbasov bu cür boşluqların səbəbini bütün qurumların elektron sistemə keçməməsində görür. Bu yaxın qohumdur, bundan fərqli rüsum alınacaq və ya bu yad adamdır, bundan fərqli bir rüsum alınacaq. Bu platformaların hamısının daha mükəmməl işləməsi üçün dövlətin bütün qurumları, yəni və ya aidiyyatlı qurumları, amma hər bir halda dövlətin bütün qurumları elektronlaşmalıdır ki, vahid elektron dövlət sistemi, yəni elektron hökumət yaradıla bilsin. Hər hansı bir qurum burada öz işini tamamlamadıqca, yenə də biz manuel olaraq işləyəcək və ya ki, o sistem tam olaraq öz əksini tapmayacaq. Elvin Abbasov onu da bildirdi ki, yerində xidmət daha fərqli üslubdur. Burada vətəndaş birbaşa xidməti icra edən şəxslə ünsiyyətdə ola bilir. Elektron xidmətdə isə bu mümkün deyil. Ona görə də qurumlar bu işə xüsusi diqqət etməli. Göstərdikləri xidmətin heç bir problem olmadan fəaliyyətini təmin etməlidirlər. Nərgiz Elmanqızı, Xəyal Şükürlü, Space Xəbər.